Müzəffər ordumuzun əldə etdiyi qələbə münasibətilə dekabrın 10-unda keçiriləcək Zəfər Paradına hazırlıq prosesi davam edir. Hazırda düşməndən əldə edilən qənimət nümayiş etdirilir. Günün birinci yarısında Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyətinin təntənəli keçidi və hərbi aviasiya uçuşları həyata keçirilib. Azadlıq meydanında keçiriləcək hərbi paradda 3000 nəfərdən artıq şəxsi heyət iştirak edəcək. 150-yə dək hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir texnikalar, hava hücumdan müdafiə sistemləri, raket və artilleriya qurğuları və hərbi gəmi və katerlərdə nümayiş etdiriləcək. Əvvəlki illərdə keçirilən hərbi paradlardan fərqli olaraq vətən müharibəsinə həsr edilmiş Zəfər paradında daha çox güvən, qürur hissi verəcək anları yaşadacaq, digər elementlər də təqdim olunacaq. Anar Eyvazov qeyd etdi ki, bugünkü məşq prosesi hərbi paradın sınaq mərhələsidir.